Salam dostlar, Xəbər As komandası Almanya Zosladır. Belə ki, Azərbaycanda istəyikən Almanya'da yağış yağır. Deməli dostlar, burada rahat şəkildə maşın sürə bilməzsiniz, çünki maşının illik vergisi var. Yəni siz benzin pulundan yanaşı illik vergi ödüyorsunuz. Əgər 39-40 dərəcə qızmanınız varsa, ambulans çağıra bilməzsiniz, 600 euro cərimədir. Öz maşınınızda və yaxud da ictimai nəqliyyatla xəstəxanaya getməlisiniz. Burada aptekdə istədiyiniz dərmanı ala bilməzsiniz, çünki dərman almaq üçün mütləq şəkildə həkimin resepti lazımdır. Azərbaycandan Həzi Aslanovdan Dərnəgülə getmək üçün 30 qəpik xərcləmək lazımkən, Almaniyadan bir nöqtədən bir nöqtəyə 60 euro xərcləyirsiniz. Yəni Azərbaycan pulu ilə 120 manat. 20 yanvardan gəncliyə Azərbaycanda 8 manata getmək mövcudkən, burada həmin nöqtələri getmək üçün 300 euronuzdan keçməniz lazımdır. Azərbaycan pulu ilə 600 manat. Növbəti videomuz başqa şəhərdən olacaq dostlar. Görüşmək ümidi ilə.